Yəni, mən demirəm ki, yəni, dəfələrlə demişik, etmişləri kəsəcək, ötəcək, yerində oturmasa kəsərlər. Bu dünyanın qaydasıdır. Kimsə bu millətin varlığına, kimliyinə, adına, sanına, toprağına həm uzadırsa, dil uzadırsa, adam axırda başa düşdü ki, sən Afrinə türk kimi girə bilərsən, gir əz. Türk kimi girdi olar. Başqa formada gecəsiz etdim başqa yerlərə, olmadı. Amma türk kimi girəndə, türk dövləti adına girəndə gedə bilərsən. Və Afrinin davamı gedər Üzbəkistana çatdı. İndi bağırsan, Üzbəkistanda hamı görür. Nəzərbayev də göstərir bunu. Bu qaçırılmaz bir taleydir. Bu türklükdən vazgeçə bilməzsə, onu silə bilməzlər. Etniklər nə qədər atılıb düşsələr də, Cünənlər, İsrağı keçən həftə içində Şumali Koreyanın, Qozey Koreyanın o topul bopul oğlan keçdi oradan o sərhəddən, qaydanda bir dənə söz dedi. Dedi, Koreya milləti vahid millətdir. Koreya milləti vahid millətdir. Onu deyirlər ağılsızdır. Hamı deyirdi, dünya dedi ağılsızdır. Çox ağıllıymış. Qaydı dedi ki, Koreya milləti vahid millətdir. Və bu vətən də vahiddir. Ona görə də biz bu çox şeyləri görmüşük. Yəni, bu məmləkətin bütövlüyünü də görəcəyik və deyirdilər, Huriyadır, olmaz. Turan sözü nədir? İndi Turana doğru hamı yığılıb ki, çıxırlar, mən Türkəm, Nazarbayev də deyil, Üzbəkistan da deyil, bizimkilər də gedir, Tayyip Erdoğan da gəlir və görünür ki, bu türlü qalib gəlir. Sevgili xanımlar, sevgili bəylər, əziz türklər, hər zaman belə olur ki, Trigoniya çıxanda mən söyləyirəm ki, türklərə xitab edirəm. Görürsən ki, etniklərdən və yaxud başqa yerlərdən gələndən sonra ya məclisdə olanlarla ya sonradan bir laflar atırlar ki, türklərə tək hitab edib. Bəzi oxlarda çıxırlar, sənal aləmdə söyləyirlər, belə deyirsənsə gələcək Azərbaycanda yeri yoxdur. Və bir məsələ də vardır ki, bugün gələndə, yəni dünən gecədən bəri nəhalatsızın və onun silahdaşlarının bəzi çıxışlarına məhkəmədə baxırdım, söhbətlərə baxırdım. Və tez-tez rast gəlirdim ki, faşist, faşist, faşist. Və bu, mən bu hərəkata 30 ildir keçib 7 ildir çıxıb qaçmışam. Onu da bilərək, özüm istəyimlə özü qaçmışam, kimsə məni anladı, biləməyib, yəni türk olaraq qaçmışam. Bu faşist deyənlər ki, onlar ağzını açıb ki, faşist deyənlər hər biri. Bəzi vaxtlar görürsən ki, türk soylu olan insanlardan da biz bu kələməni eşidəndə qalırsan, çox təəccüblənirsən. Bu özü türk deyim, türk soylu deyim. Və bu da bizə qayıdır, demək ki, faşist deyir və belə-belə bir laflar atır. Və ya bu tam türkist deyir və ya bu dəfələrlə biz bunlara cavab verməyəcək. Əgər türk sevgisi, əgər türk millətinin sevgisi pan-türkizmidirsə, mən illər bundan öncə söyləyəm ki, onda biz pan-türkizdik. Əgər biz sevgi faşizmidirsə, bu günləri Alman milləti, demək ki, o itilərinin fikirləri əsasında yüksəlir. Doçiya, Mussoliniya, İtaliyada bir söz demək olmur. Çərçilər üstünü qoyurlar qabağa. Alman milləti demək ki, bir şey utuzmadı İkinci Dünya Savaşında mənim fikrimcə gedib görürəm. Almanlar bir şey utuzmayıbdır. Əsas utuzanlar demək ki, Ruslar olur. Yəni, hücumu gedirsən Almaniya da Merkel orada baxıb görürsən ki, doğrudan da dünyanın 2-3-ü, 2-dən, 2-dən demək ki, öndə gedənlərindəndir. Millət söhbəti bugün Avropada başqa bir şeydir. Daha onu düşünənəcə çox zaman aparır. Ancaq bizə gəldikcə, türk millətinə gəldikcə və burada Azərbaycanın güneyindən dedilər. Biz indi Azərbaycanın güneyində deyən danışanda sənal aləmdə də çox adam çıxır. Təəssüflər olsun ki, bəzi soydaşlarımızla nədən güney, Azərbaycanın güneyi deysək. Biz bunu biraz belə razılaşdırmışıq. Biz bunu kələkidə günlərlə oturub söhbət eləmişik və qərara gəlmişik ki, Azərbaycanın güneyi Təbrizdir, Ərdəbildir, Miyanadır, Urumiyədir, Qoşaçaydır, Sulduzdir, Hamədandır, Əraqdır və Eyqət Xiyaldır. Astaradır, Ənzəlidir, Azərbaycanın demək ki, Quzey, Bakıdır, Sumqayddır, Qazaqdır, Toğuzdır, Gəncədir və yəni demək biz bu zülmə baş əyməmişik. Ölkənin parçalanmasına, millətin parçalanmasına baş əyməmişik. Yəni, Gülüstan, Türkmənçay müqaviləsi və Paskeyeviçin əmrinə biz tabi olmamışıq. Və Azərbaycanın Quzeyində dövlət bərpa olanda bu millət, bu günləri çox adam bəyənmirlər.
Azərbaycan Cumhuriyyətində olan millətimizin çoxunu bəyənmirlər və ya soydaşımız burada söylədilər. Yəni, türkçülük ilə millət ayrılığı hərəkata keçdi və bu cümhuriyyətin ismi də hamınız bilirsiniz. Bu cümhuriyyətin ismi adı Türk Cumhuriyyəti qoyulurdu. Səbəblər bəllidir o zaman yoxsaz. Və bu bel sütunu bu hərəkatı, bel sütunu bu cümhuriyyətçiliyi, bu dövlətçiliyi türlüydü. Türlüydü. Etniklər incəyirlər. Məsələn, biz Azərbaycan Cumhuriyyətində də baxıb görürük ki, etniklər bir zərrə fürsət tapsayıb, biz bunu həm yaşamışıq, özəlliklə bu son 30 ildə, həm oxumuşuq, həm də görmüşük. Bizdəki etniklər dəli çəpki kimi bir şeydir. Elə fürsət tapsan, ya qaçır demək ki, atası Rusun uzağına qaçır, ya xaricdən gələn İngilisi, ya Farsındır. Yəni, birisinin bunların əməlləri salih deyil. İndi yaxın zamanlarda Azərbaycanın güneydə topraqlarından bir hissə eyni siyasəti ki, Quzeydə yeridiklər, Orçalı ilə bağlı və bizim o rayonlarla bağlı. İndi onu İran adlanan yerdə Azərbaycanın güneyində eləyirlər. Sonra orada etniklərdən ad gedir. Etniklərdən ad gedəndə demək ki, mən gedirəm demək burada Qusara. Nə olsun ki, Heydər Əliyevin şəkilləri böyük-böyükdə vuruyorlar. Ona deyir, uşaq deyil ki, biz bilirik ki, bunun arxasında bunlar nəyi gizlətməyə çalışırlar. Sən çıx axşam çağır, orada hamısı ləzgicə konuşur, narod ləzgi, ləzgi bilir. Küçükdən böyükə kimi danışırlar, danışsınlar, Türkün ədaləti biraz da genişdir. Ya gedirsən bu dənə şağa, tanış deyərək, tanış olsun ki, və yerləri də konferansları, qurultayları İran adlanan yerdə, Ermənistanda və haralarda. Yəni, mən demirəm ki, gəlib dəfələrlə demişik, etnikləri kəsəcək, ötökəcək, yerində oturmasa kəsərlər. Bu dünyanın qaydasıdır. Kimsə bu millətin varlığına, kimliyinə, adına, sanına, toprağına əl uzadırsa, dil uzadırsa, adam axırda başa düşdü ki, sən Afrinə Türk kimi girə bilərsən, gir əz. Türk kimi girdi olar. Başqa formada gesisi etdim başqa yerlərə olmadı, amma Türk kimi girəndə, Türk dövləti adına girəndə gedə bilərsən. Və Afrinin davamı gedər Üzbəkistana çatdı. İndi bağırsan Üzbəkistanda hamı görür. Nəzərbayev də göstərir bunu. Bu qaçırılmaz bir taleydir. Bu türklükdən vazgeçə bilməzsən. Onu silə bilməzlər. Etniklər nə qədər atılıb düşsələr də, bəzi vaxtlar bizi istəsələr məhcub edir. Bizlər məhcub edirlər. Hələ bu sözü demə. Hələ bu demə, bu qaldırma burada, biraz ayıb deyil ayəndə. Hələ Türk desən, bu Avrupalılar qaçar, Soros qaçar, kimsə qaçar, pul verməzlər. Amerikalılar bizi elə eləyər, belə eləyər, Qarabağı verməzlər belə. Qarabağı, sən verməyələ alarsan. Alarsan sən. Ancaq o söz, o öyüş ruhu olmaq. Türk öndə gedəcək, Türkün ruhu dirilməlidir. Azərbaycanın güneyinə də gəldiyə belə olmalıdır. Günənə kimi Azərbaycanın güneyində ateistlər bir tərəfdən elə bil ki, bu tarixə baxanda, mən biraz da demək ki, universitetin tarixini bitirmişəm. Baxanda tarixə sən görürsən ki, elə bil ki, yazılmamış, üzdə deyilər, soğuk savaş var. Yalandır. Baxırsan ki, Türkə gələndə bu soğuk savaşda, İngilizin bir yazıda, yeni gəlmiş demək ki, Amerikalılar da, Ruslar da, hamısı əlbirdilər ki, demək, bu türkü biz para partisi edək. İndi biz gələkədə kitablarının analizini axtaraq, ay balam, Churchill deyib ki, qoymun türk, əcdahadır, qalxar, o birisi qapalı qapılar arxasında belə deyibdir. Amma bugün hər şey göz qabağındadır. Dünya, qloballaşan dünyada çox kiçilibdir, çox kiçilibdir. Baxır görəndə bizim həyatımıza, bu türk millətinin həyatına baxanda, görürsən ki, bunlar nə işdən sırlar? Üzdə göstərirlər, bunlar düşmanımışlar. Bunlar komünistmişlər, bunlar kapitalistmişlər, bunlar liberalmışlar, bunlar milliyyətçilikdən xoşları gəlməzmiş. Avrupanın hamısı milliyyətçidir. Hamısı milliyyətçidir. Mən bunları tək-tək yazmışam. Biz İsveçdə yaşayırıq. İsveçlilərə hər nə deyirsən deyir. Amma irqına gəldisə, ölkəsinə gəldi, dövlətinə gibi söz deyəcəyir, o deyil adından çıxacaq. Bunlar hamısı belədir. Azərbaycanın güneyinə gəldikcə, istəyən fikrinizi ora çəkəm, əziz hanımlar, sevimli bəyədir. Azərbaycanın güneyi Türk dünyasının yalqızakidir. Yəni, belə eləyiblər ki, dövlət bizim dövlətidir. Dövləti uğurladılar, apardılar ki, heç, mən onun tarixinə keçmirəm, uzun söhbətdir, dövləti uğurlayıb sanda sən. Və onunla bərabər Azərbaycanın kuzeyin, güneyində olan Türk milləti də, onun Türk millətinin bir parçası, yəni güneyində olan, o da qurban gedib, yaddan çıxalıb. Mən vaxtıyla çox təəccübləndim ki, 93-cü ildə vaxtıyla
Milliyyətçi Hərəkət Partisinin başqanı ilə konuşanda bundan soruşanda siz nə burada 30 o zaman 30 milyon deyir. 30 milyon türkü burada görmürsünüz. Gedirsiniz Sibirlərdə 4 nəfər türkçə konuşa konuşmaya onları tap gətirirsiniz. Xaritələrinizdə də onları demək altın rəngdə göstərirsiniz. 30 milyon burada türk var, bəyazdır. Burada bir türk yoxmu? Dedi, cavab belə, belə. Bilmirsiniz siz. 30 milyon türkü bilmirsən. Və bu günləri Azərbaycan Cümhuriyyətində də, bunu açıq demək lazımdır, dəfələrlə biz tribunlardan demişik. İndi bizim iqtidarın müxalifətimiz də dəymə düşərdilər. Dəymə düşərdilər, arxasında mənfəətlər var, hakimiyyət davası məsələsi var, klan məsələsi var, dəstə məsələsi var, bilirlər, qəşər bilirlər. Bir dəfə Turgut Özcanlı oğlu burada idi, bir yerdə gördüm, indi bu dostlar deyiblər, bu milliyyətçidir filan. Deyir ki, bu haradan deyilər Güneydən, deyək, bıraxın gesini, məni söyləyir. Gətirin petrolu, sata onu bir dənə, demək ki, əhdli mətni oğlu var, durub dozalım. Deyir, gətirin Türkiyədə bu petrolu sata, siz də burada kef çəkin, abi, biz də orada kef çəkəlim də. Neyin neysi bu Güney izadı, lazım diyor. Və burada sonradan, adamlar mən tanıyanım, siyasi partiyaların başqanları. Ha, bu türlük nə deyir? Avrupalılar bəyənmir bu türlük, bunu demiyor, dövrü keçib. Baxın görün, nələr söyləyirlər. Türlükün dövrü keçib, keçməyib. Göz qabağına bax sən. Yəni, bu günləri Azərbaycanın güneyində, bunu da söyləməliyəm, biz əgər Türk dünyasını, toprağımızı, ölkəmizi, ordumuzu, millətimizi, ekonomimizi, biznesimizi təkcə sədərək ilə biz zərrəliyə görüb su körpünü ya yox. Gətirib sıxıb, biz o zərrəli körpücüyə bağlayırlar. Türk dünyasını, böyük Türk dünyası. İndi biz istəyir, misal üçün, boru yaparaq, gedək-gedək Gürcüdən, Gürcüyə yalvaraq, pul da verək və yaxud demək ki, gedək-gedək Tehran rejiminə yalvaraq, ki, oradan bizə bir keçib durur. Əsas buradadır, Azərbaycanın güneyində bu günləri, bu gün nə qədər çalışdırarsa, istər komünistləri olsun, ateistləri olsun, şahsi qüsurlarəsi olsun, Amerikası, İngilisi, hamısı eliblər bu işi. Mən bunu Amerikada kongresində də demişəm, onların aparıcı adamlarına da söyləmişəm, elədiz. Və orada tərcüməsi qayıdıb mənə deyir ki, deyəm ki, nə deyir bu adam? Deyir ki, əcəb elədik. 45-ci dedim, 46-ci dedim, əcəb, niyə əcəb elədik? Soruş, niyə əcəb elədik? Dedi, bizim milli dövlət mənafiyyimiz icab edəyirdi ki, gələ İran adlanan yerdə şahı dəstəkləyək və Şvarçkovun başçılığında Azərbaycanı boşunca, şahın boşunu o idik. Hamısı başına xanımlar bağışlasın, burada çadır ördən də yoxdur. Generallar çadır ördü, qaçmışlar. Şahın dədəsinin ordusu 3 saat davam gətirə bilmədi, demək ki, Amerika, İngilisin boşunun qarşısında və rusların. Amma Azərbaycana girəndə, bir haykü ilə girdilər güneyə girəndə, və bu gündə demək ki, o zülm davam edir. Amma bizim gəncilikimiz, yəni sözümün canı budur. Bizim qurularımızın, öndərlərimizin, Məhəmməd Əmin bəy Suzadədən tutmuş, Mustafa Kemal Atatürkdən tutmuş, Əlqəz Elçi bəydən tutmuş, hamısının xitabı gəncilik gəlir. Əlqəz Elçi bəy bəzi zamanlar o qədər bu sözlər gəlirdi, şayiələr, yamanlar, belə ağızlarına nə gəlirdi deyirdilər, sonra oturanda Bəzi var, mənim əlimi durduydu, Böyüsəli ilə gəncilik gəlir, Böyüsəli ilə gəncilik gəlirdi, estağfurullah, gələcək, bu gəncilik gələcək. Amma bu günləri çalışırlar ki, bu gəncilikin bir hissəsini apararlar fanatizmin içinə, müsəlmansan getməsində namazını qıl da, nəyə bunu istismar edirsən, nəyə buna gətirirsən demək ki, əlinə bir qılınc verirsən, başını yardırırsan, sürüyürsən, nəmi Tehranda quma və Fars şabinistinin eğitiminin altını alıb, sonra gətirirsən burada, və demək ki, salırsan meydanlara. Və bəzi müxalifətin başında duranlar da ki, hakimiyyət davasında demək ki, çəkir adamları tribuna da verir, sən yanarsan, özün də yanarsan, bu məmləkətə zərər dəyər. Amma bunu başa düşmürsən ki, gedirsən belan rejiminə, məni bağlamaz, məni dövlətim bağlar, dövlətçilikim bağlar, Türkiyə Cumhuriyyəti dövləti də mənim, Azərbaycan Cumhuriyyəti dövləti də mənim. Amma iqtidarda kimdirsə müxalifət, o məni bağlamaz. Türkü bağlamazmılar. Adamlar əgər gəlirsə hakimiyyət davasında, dəfələrlə Əlqəz Elçi bəy də söyləyirdi, hamımız da razı idi buna. Hakimiyyət davasına qatmayalım bu məsələni. Özəlliklə Azərbaycanın bir görücünü. Bu günlər əgər kimsə gələcək, hansı mallacı qazı çəkəcək Bakıda yuxarı, nə var ki, hakimiyyət davasında Tehran dil rejiminin demək, dəstəyini alacaq, sən tarixdən dərs almalısan, vaxtı ilə Quran göndərdilər gənciyə, onları görməli idin sən, görməli sən də. Amma bu günləri Azərbaycanın güneyində nə gözəl bir hadisə gəlib, bu gənclik gəlibdir, indi qarşısını ala bilmir. Tehran rejiminin ən aparıcı adamları,
Siz baxın, onun xarici işlər naziri var, çox belə saqqalın biri. 3-4 gün bundan qabaq New York deyir. New York orada deyir Ərəbistana, Səudi Ərəbistana. Deyir, bölgəni ota çəkdik, yaxın doğru. Nə lazımdır? Gəlin əl-ələ verək, yəni Səudi Ərəbistanla Tehran şavrist rejimi, elə ağalıq eləyək day biz. Ancaq bir dənə bizə qarant verin. Bizə fəqət topraq bütövlüyünün qarantısını verin. İran adlanan yeri topraq bütövlüyünü parçalanmasın. Eyni sözü Amerikalılarla 5+1 ilə söhbət aparanda vaxtıyla Tehran rejimi deyidi, qarant verin ki, İran adlanan yer parçalanmayacaq. İndi də İran adlanan yerdə bütün daxil xaric fərq etmirlər. Eyni şeydirlər. Hamısı çıxışı verir, İran parçalanacaq 90%. İndi soralım. İran parçalanacaq nəyinə? Ərəblərlə, ərəblər yüksədə vacadadırlar. Hər gün vuruşurlar, gücü çatmır. Bəluçlarla, bəluçlar silahla vuruşur, gücü çatmır. Lord etmiş qrupdir. Talış və başı ailə ilə bağlıdır. Kürtlərlə ki, cərcənək qaldılar, gücü çatmır. Ha, gücü salsa da. Nə qədər ha, gücü salsa, gücü çatmır. Amma burada bir dənə güc var, bunun hamısı bilirlər. Bunlar Türk gücüdür. Azərbaycan gücləridir. Bunlar için ama çalışırlar, nadalar, bir dənə qondarma azərbaycançılığı çıxardırlar. Biz azərbaycançıyıq. Dən görək, bu Azərbaycan dedikində bunun bir sahibi, bir yiyəsi var, bir adamı var mı? Bu kimdir? Bunun adı nədir? Bunun ismini mənə de. Dəfələrlə mən söyləmişəm tribunalarda. İki dövlət, bir millət deysən, o millətin adı nə? Adı nə millət? İki dövlət, bir Türk millət var. Türk millət var. Çox adamlar havalı gəldilər və çox adamlar havalıydılar. İndi amma qaldırırlar. Və bizi demək ki, Ergenekonçu deyib, hələ Türkiyədə istəyirlər zindana basalar. Burada da bir də deyir ki, qoy, bugün səhər də qazaqlar da bunu. Ergenekonçudurlar, milliyyətçidirlər, türkçidirlər, bozduqdurlar. Amma bugünləri Azərbaycanın güneyi, gənc uşaq da, evdə, balaca uşaqlar da, hamısı 35 milyondan artıq bir türk qaldırır ki, haray haray mən türkəm. Və bu günləri qarşıyorlar, hətta o liberallar da yazırlar ki, türklüyü silmək olmaz. Bunu rejimin özü edir. Hamı da deyil. Biz böyük bir dəyişiklik ərəfəsindəyik. Bir adımlıq deyil. Buna da çox çalışırlar, əlbəttə açıq deyək. Kimsə inciməsin, tarix tarixdir və bu günlərdir belədir. Amerikalılar istəyirlər, bu bölgənin həbsini götürələr. Petrolla, varı ilə, dövləti ilə, gələcəki Çinin qarşısında və hansı savaşlar. Rus ona nəsarət etməz, Putinin akiyinə baxmır. İçin boş, bağışlayın. Amerikalılar istəyir, İran adlanan yerin və bu bölgənin hamısını götürür. Və orada da çalışırlar, yenidən bir hakimiyyət gətirsinlər, danışırlar da. Və indi siz günləri siyasətə geçsəniz, görərsiniz. Azərbaycanda da, burada da, çalışırlar ki, demək ki, nədir olmuş olsa bir bizim gənclikin o demək, ruhunu uğrasınlar. Bir tərəfdən fanatizm, irticacılıq, bir tərəfdən demək ki, İngiliz, Amerikalılar, Avrupalılar səhsini aparsın və bu məmləkətdə də demək ki, etniklər də söylədim. Çalışırlar ki, və yenə də söyləyirəm mən. Bizim iqtidar müxalifətimiz ya yuxudadır, ya özünü yuxuya vırırlar və bir də bir şey istəyirlər. Güney söhbəti eləmir Hüseyinə. Sən Təbrizliyə deyə bu hakimiyyətə gəlibsən, bu dövlətə gəlibsən, var dövlətə sahib olursan. Sənin xanım əfəndin, əgər bu günləri demək ki, naharını Miami-də yeyir, axşam Honolulu-dadır, sabah İspaniyadadır, Təbriz deyib bu millətə əyələ qalxıbdır burada. Güney deyib əyələ qalxıbdır burada. Rusun ağzına çəkibdir, 200 ildən sonra bu Rusu buradan çıxardı. Rusu çıxardı burada. Ona görə də sağ olsun ki, demək, tədbiri təşkil edənlər, mən sizdən rica edirəm. Güney məsələsini küsümsəməyin, buradakıların sözünə baxmayın. Əgər kimsə fikir edir ki, buranı özəlləşdirib, gözəlləşdirib, kimsənin dağçası yolu, o yanlışdır, səhvdir. Ənol gələndə, bu türlük ənolu, o daxildə Tehran rejimi bunu bilir. Və də çox da qorxudadırlar. Bu gün də olmasa sabah, yarından da tez, İran adlanan yer parçalanmaqdadır. Bunun da əsas fayda Türkdədir. Türk də cümhuriyyətçidir, parlamentaristçidir və bunun da demək isimdə də bəli, bəyimiz də söylədirər. Əlbəttə, harada sosial rifah gətiriblər, sosial ədalət gətirib komünistlər, demək ki, İran adlanan yerdə gətirər. Harada azadlıq gətiriblər, hər şey göz qabağındadır. Yəni, bugünkü Azərbaycanın güneyində olan milli hərəkat, milliyyətçi bir hərəkatdır o gənclikin. İçində çoxunluğunu təşkil edədir ki, hərəkat. Milliyyətçi hərəkatdır, istiqlalçıdır. Və bir dövçidir. Canım qurban Azərbaycan deyib, Dubinkanın altında vırırlar, əzirlər ki, nə durub deyib, canım qurban Azərbaycan. Amma Bakıdan baxanda
Bəzilər ələ salırlar. Bu güneylər də belə bir şeydir də, inan. Elə gəlib gedərdilər, elə dövürlər. Başqa bir, demək ki, biz eriyə yaxınlaşırıq və bir yaxşı bir şey də var, bundan sözümü bitirirəm. Mən özümü xoşbaxt istəyirəm. Düzdür, indi o bizim düşərgədə biz qayb etdik. Əbdülfəz Elçibəyi tez qayb etmək bizə böyük zərər gətirdi və hayf oldu bizə. Əldən verdik. O böyük hadisə idi və bugün onun boşluğunu biz görürük. Amma demək ki, könül sınmır, gənclik gəlir yerini alır. Amma nədir? Mən Şahsılıq Usul İdarəsinin dağılmağını gözümdən gördüm, iştirakçı oldum. Sovetin dağılmağını gördüm, iştirakçı oldum. Çox sevdim. Berlin duvarının demək ki, yıxılmasını da gördüm. Və Cünənləri istirabı keçən həftə içində Şumali Koreyanın, Kuzey Koreyanın o topul bopul oğlan keçdi oradan o sərhəddən, qaydanda bir dənə söz dedi. Dedi, Koreya milləti vahid millətdir. Koreya milləti vahid millətdir. Onu deyirlər ağılsızdır. Hamı deyir, dünya dedi ağılsızdır. Çox ağıllıymış. Qaydı dedi ki, Koreya milləti vahid millətdir. Və bu vətən də vahiddir. Ona görə də biz bu çox şeyləri görmüşük. Yəni bu məmləkətin bütövlüyünü də görəcəyik. Və deyirdilər, Huriyadır, olmaz. Turan sözü nədir? İndi Turana doğru hamı yığılıb ki, çıxırlar, mən Türkəm, Nazarbayev də deyil, Üzbəkistan da deyil, bizimkilər də gedir, Tayyip Erdoğan da gəlir və görünür ki, bu türlü qalib gəlir. Hamıza eşq olsun, uğurlar olsun, gəncilik keçmədən narahat olmasın. Bu hayçülər, bu Küsəbacadakı bu fızıltılar gəlib gedənlər. Əsas dövlətçilik və dövlətimiz və Türk millətinin dövridir bu dövr. Bu 21-ci əsr bizim hamımızın dövrümüzdür. Yaşasın Türk milləti, bayramımız mübarək olsun. Bir də hamımızın ən böyük yarışısı olan bütün Azərbaycan inşallah tezliklə qurular. Hamımızdan hamdaşarıq.